Ama bir an gel, bir an gel. Şimdi ben korkuyorum. Bir an gel, bir an gel. Maşinette, maşinette sınavazı var. Bu yoldaşlar da koymuş deme ya. Hem oğlu. Bir an şey edin, seç bunları iyi kardeş. Seç bunları. Cemaatdi, Xırmandağ cemaatidir. Beşler ayı Xırmandağ cemaatidir. Kətdən maşına ehtiyac olduğu halda bu yoldaş departament işçiləri qoymur işləməyə. Cemaatı haqlara narazılıq yaradırlar. Bunlar hörmətli prezidentin verir sərəncamına görə şəhid ailələridir, qazilərdir, bir də müharibə iştirakçılarıdır. Onlara birinci növbədə işlə təmin olunması hörmətli prezidentin sərəncam verir. Bu yoldaşlar ise onların sərəncamına qulaq asmırlar. Bu yoldaşlar onların sərəncamını heç yerə qoyurlar. Deməli kətdə haqlı narazılıq olduğu halda, maşına ehtiyac olduğu halda bunlar artıq deyəndə lazım maşınları qoymurlar kətdə çıxmağa. Bax bu yoldaşlar. Bunları çək, yaxından çək. Ay cəma, kətdə maşına ehtiyac var. Bəli, var, bəli. Cəmaatın anası bacısı qucaq-qucağa gedir. Bahar ehtiyac var. Cəmaat axşam üstü işdən gələ bilmir. Qardaş, mən özümdən demirəm ki bunu. Cəmaatın hamısı evindən öyrəndə işləyənləri var. Bu çəklə bunlar, hamısını çək bunu. Bak, bunlar da çək. Qardaş, gözüyor, hamısı bunlar marşrut gözüyor. Bak, eləncə olan halda bunlar marşrut qoymurlar işləmə. Çək, qardaş, çək. Bunu şey edəcək.